Şəkərli diabet tip 2-nin genetik asıllığı var mı? Xeyr. Aparılan son tədqiqatlar şəkərli diabet tip 2-nin irsiyyətlə bağlı olmadığını sübuta getirdilər. Şəkərli diabet piylənmə ilə bağlıdırmı? Bəli, şəkərli diabet tip 2 100% piylənmə ilə bağlıdır. Şəkərli diabet tip 2 tam gedə bilərmi? Bəli, şəkərli diabet tip 2 çəki ilə bağlı olduğu üçün çəki azalan zaman tam gedə bilər. Şəkərli diabet tip 2 xəstələrində insulin istifadə edilərmi? Xeyr, şəkərli diabet tip 2 insulin aslı olmayan diabetdir və yalnız 5-8% halda insulinə tələbli olduğu halda istifadə oluna bilər.